Prezident İlham Əliyevin Azərbaycanda fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanından sonra məbləği 10 min dollardan yuxarı olan kredit borcları üçün də müəyyən addımların atılacağının gözlənildiyi bildirilir. Sonxəbər.az xəbər verir ki, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov Modern.az-a müsahibəsində deyib ki, 10 min dollardan yuxarı kreditlərlə bağlı məsələ gündəmdə deyil. Prezident İlham Əliyevin Azərbaycanda fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanına görə kifayət qədər böyük vəsait ayrılıb. Bizi narahat edən əsas məsələ 10 min dollara qədər olan problemli kreditlərlə bağlı idi. Bizlərə deyirlər ki, hüquqi şəxslərlə bağlı məsələlərə də baxılacaq. Amma mən bunların reallaşacağına inanmıram. Çünki bunun üçün böyük vəsait lazımdır. Büdcəmiz o qədər də böyük deyil ki, bütün məsələlərin həlli üçün oradan istənilən qədər vəsait ayrılsın. Deputat bildirib ki, hüquqi şəxslərə kommersiya bankları tərəfindən güzəşlərin ediləcəyi gözlənilir. Ola bilər ki, banklar borcları restrukturizasiya etsin, faizləri aşağı sala bilərlər, ödəmə müddətini uzada bilərlər və s. Bu artıq bankla hüquqi şəxslər arasında həll olunacaq. Amma mən inanmıram ki, yaxın zamanlarda dövlət tərəfindən 10 min dollardan yuxarı kredit borcları üçün hansısa addım atılsın. Prezident İlham Əliyevin 2019-cu il 8 fevral tarixli 937 nömrəli sərəncamı ilə mart ayının 1-dən minimum aylıq əmək haqqı 50 manat artırılaraq 130 manatdan 180 manata çatdırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən Sonxəbər.az-a verilən məlumata görə dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin əmək haqlarının tənzimlənməsi üçün Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən bir sıra qərarlar qəbul edilib. 2019-cu il 28 fevral tarixli 68 nömrəli qərarda dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin vahid tarif cədvəli ilə müəyyən edilmiş aylıq tarif maaşlarının məbləğləri müəyyən edilib. 19 dərəcədən ibarət vahid tarif cədvəli üzrə əməyin ödənilməsinin birinci dərəcəsindən başlayaraq minimum əmək haqqı 180 manata çatdırılmaqla bütün dərəcələr üzrə əmək haqqının artımı özünü göstərir. Eyni zamanda Nazirlər Kabinetinin 28 fevral 2019-cu il tarixli 71 nömrəli qərarında dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin aylıq vəzifə maaşlarının minimum məbləği 180 manat müəyyən edilməklə ali, 1-ci, 2-ci və 3-cü kateqoriya dövlət orqanları üzrə məbləğlər artır. Nazirlər Kabinetinin 2019-cu il 28 fevral tarixli 69 nömrəli qərarında dövlət büdcəsində müəyyənləşən bir sıra təşkilatlarda çalışan işçilərin aylıq vəzifə maaşlarını və 70 nömrəli qərarında büdcədən maliyyələşdirilən müəssisə, idarə və təşkilatlarda tədris məşğələlərinin aparılmasına cəlb edilən işçilərin əməyinin saat hesabı ödənilməsinin məbləğləri də müəyyən edilib. Dövlət başçısının qeyd edilən sərəncamı ilə minimum əmək haqqının məbləğinin artırılması 600 minədək insanı əhatə edir ki, onlardan dövlət sektorunda işləyən 450 min nəfərin əmək haqqında 30%, özəl sektorda işləyən 150 min nəfərin əmək haqqında isə 25% artım özünü göstərib. Azərbaycanda sabaha gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən Sonxəbər.az-a verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında martın 6-sında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman, çiskin olacaq, mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 3-5, gündüz 9-13, Bakıda gecə 3-5, gündüz 11-13 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 765 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 65-75, gündüz 55-60% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 4-9 dərəcə isti təşkil edəcək. Tibbi meteoroloji proqnoza gəlincə, martın 6-sında Abşeron yarımadasında arabir güclənən kilavar küləyi bəzi meteohəssas insanlarda narahatlıq yarada bilər. Nazirlər Kabineti bəzi çoxmənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında fərmanın icrasını təmin etmək məqsədi ilə qərar qəbul edib. Sonxəbər.az xəbər verir ki, sənədi Baş nazir Novruz Məmmədov imzalayıb. Qərarla 2019-cu il yanvarın 1-nədək bütün mərtəbələrinin, yan divarlarının və dam örtüyünün inşası daxil olmaqla tikinti quraşdırma işləri başa çatmış, istismar edilən mənzilləri
Aparılmış müayinənin nəticələrinə əsasən istismara hazırlığı barədə müsbət rəy verilmiş çoxmənzilli yaşayış binalarının istismarına icazənin forması təsdiq edilib. Prezident İlham Əliyev tərəfindən vətəndaşlarımızın sosial müdafiəsinin gücləndirilməsi sahəsində mühüm addımlar atıldı. Bu istiqamətdə mövcud problemlər aradan qaldırıldı. Nə postsovet, nə də Avropa ölkələrində insanlara Azərbaycandakı kimi diqqət edilmir. Ölkə başçısı tərəfindən həyata keçirilən işlər ombudsmanın fəaliyyətini də yüngülləşdirmiş olur. Sonxəbər.az-ın xəbərinə görə, bunu Milli Məclisin deputatı Siyavuş Novruzov, parlamentin bugün keçirilən iclasında ombudsmanın illik məruzəsinin müzakirəsi zamanı çıxış edərkən deyib. İnsanların hüquqlarının qorunması ilə bağlı Azərbaycanda mühüm işlərin görüldüyünü deyən deputat söyləyib ki, Azərbaycan prezidentinin hüquqları qanunla qorunur. Lakin bugün qanuna əməl etməyən, ölkədən kənarda fəaliyyət göstərən bir qrup insanlar var ki, onlar nə ictimaiyyətin fikirlərinə, nə də qanunlarına baxır. Həmin şəxslərin fəaliyyətləri silahlı basqına, müxtəlif çıxışlara yönəlib. Ombudsman həmin şəxslərin fəaliyyət göstərdikləri ölkələrin ombudsmanlarına müraciət etməlidir. Cənab prezidentin hüquqları qanunla qorunduğu kimi, ombudsman tərəfindən də bu məsələyə diqqət edilməlidir. Bloger Mehman Hüseynov evində mətbuat konfransı keçirib. Sonxəbər.az, müsavat.com-a istinadən xəbər verir ki, jurnalistlərin suallarını cavablandıran bloger həbsdə olduğu müddətdə, eləcə də son 2 ayda baş vermiş hadisələrə aydınlıq gətirib. O bildirib ki, həbsxanada olduğu müddətdə mübarizəsini davam etdirib. Bu mübarizə mənə ağır başa gəlib. İlk növbədə bu müddətdə mən anamı itirdim. Ailəm dağılıb. Bilirsiniz ki, atam bir yanadır. Qardaşlarımın biri xaricdədir, biri də Naxçıvanda hərbidə. İtkilərə baxmayaraq, Azərbaycan xalqına göstərdim ki, mən mübarizəni davam etdirirəm. İlk öncə, azadlıqda olmağımın səbəbkarlarına təşəkkür edirəm. Bu ilk növbədə Azərbaycan xalqıdır. Xalq, mən azlıq edən, mübarizə aparan zaman yanımda olublar. Bundan əlavə, Avropa Parlamentinin deputatları, Amerika senatları, beynəlxalq və yerli qurumlar azlıq keçirən zaman mənə dəstək oldular. Mənimlə birlikdə digər dostlarımız da azlıq aksiyası keçirdilər ki, onlara da təşəkkür edirəm. Əlbəttə ki, buradan siyasi partiyalara, Milli Şuraya təşəkkür edirəm ki, miting təşkil ediblər. Həmin mitingdə siyasətdən kənar adamlar da var idi ki, bu da çox gözəl haldır. Ən böyük təşəkkür Azərbaycan xalqına və bir qrup jurnalistlərədir ki, çətin durumda doğru olanları işıqlandırıblar. 2 il müddətində həbsxanada nələr olduğu haqqında danışmaq istəmirəm. Əsas məsələ odur ki, bu 2 il müddətində mən anamı itirmişəm. Düşünürəm ki, anamın ölümü məndən və xaricdəki qardaşımdan alınan qisasdır. Düşünürdüm ki, anamı itirdikdən sonra mən çökəcəm. Lakin gözləntilərim olmadı. Gördüm ki, çox güclüyəm və həbsxanada mübarizəmi davam etdirdim. Həbsdən çıxan zaman jurnalistlər məni burada 3-4 saat gözləyiblər. Əlbəttə ki, bunu dəyərləndirməliyəm. Ancaq jurnalistlər də başa düşməlidirlər ki, mən 2 il ərzində əziyyət çəkirdim. Azad mətbuata çıxışım yox idi. Telefon çətinliyim var idi. Bunlar çox vacib kriteriyalardır. Bilmirdim ki, çöldə nə baş verir. Ona görə də azadlığa çıxan zaman jurnalistlərə bildirdim ki, icazə verin ki, 2 gün məlumatları araşdırım. Başa düşməli idim ki, indiki durum nə yerdədir. Bu 2 gün ərzində araşdırma edib, mitingdə baş verənlər, bütün yaşananlar haqqında məlumat topladım. Mənim üçün mübarizə aparanlara təşəkkür edirəm. Bütün jurnalistləri hadisə maraqlandırır. Yəni, güya mən ədliyyə içisinə qarşı xuliqanlıq etmişəm. Heç bir ağlı başında olan insan həbsinin başa çatmasına 2 ay qalmış təxribata uymazdı. Hadisə ilə bağlı bildirim ki, belə bir hadisə ümumiyyətlə baş verməyib. Bu bir yuxu kimi idi. Əslində nələrsə gözləyirdim. Ancaq bu qədər iyrənc şəkildə təxribat gözləmirdim. Heç olmasa hadisəni süni şəkildə yaradıb təşkil etsədilər, başa düşərdim ki, hansısa təxribata uymuşam. Əvvəllər də siyasi məhbuslara qarşı cəzanın sonuna yaxınlaşanda təxribatlar olub. Düşünürəm ki, təxribatla üzləşən insanlar bəlkə vaxtında düzgün addım atmayıblar deyə mənim də başıma belə işlər gəlib. Cinayət işinin açılması ilə bağlı xəbər aldığımda bildirdim ki, cəzama 2 ay qalıb və 2 mart tarixi mənim üçün çox önəmli olacaq. Ya mən bu yolda öləcəm ki, sabah digərlərinə qarşı belə addım olmasın, ya da azadlığa çıxacam. Onlar mənim nə qədər ciddi olduğumu bildilər. Aclıq aksiyası keçirib, sudan belə imtina etmişdim. Bunları həbsdən qorxduğum üçün etmirdim. Həbsdən qorxan insan mənim kimi fəaliyyət göstərməzdi. Bu hadisə mənim üçün prinsipial məsələ idi. Mən ölümlə dirim arasında qalmışdım. Aclıq aksiyası zamanı huşumu da itirdim. Mübarizənin sonunda saxta cinayət işinə xitam verildi. 2 ay ərzində baş verənlərin hamısını demək istəmirəm. Çünki elə şeylər var ki, ictimaiyyət üçün əhəmiyyətsizdir. Daha sonra Mehman Hüseynovun çıxışı ingilis dilinə tərcümə olunub.
Milli Məclisin plenar iclası başlayıb. Sonxəbər.az xəbər verir ki, Milli Məclis sədrinin birinci müavini Ziyafət Əskərovun sədrliyi ilə keçirilən iclasın gündəliyinə 18 məsələ daxildir. İclasda əvvəlcə Azərbaycanın insan hüquqları müvəkkili Elmira Süleymanovanın 2018-ci il üzrə illik məruzəsi dinlənilib. İllik məruzədə dövlət və yerli özünü idarə orqanları, vəzifəli şəxsləri tərəfindən pozulan insan hüquqları və azadlıqlarının bərpası, insan hüquqlarının müdafiəsi və pozulmasının qarşısının alınması, habelə insan hüquqlarının təmin edilməsi sahəsində fəaliyyəti, hüquqi maarifləndirmə və elmi analitik işin nəticələri, onun dövlət qurumları, ictimaiyyətlə və kütləvi informasiya vasitələri ilə əməkdaşlığı, beynəlxalq əlaqələri, həmçinin insan hüquq və azadlıqlarının daha etibarlı təmin edilməsinə yönəlmiş təklif və tövsiyələri öz əksini tapıb. Deputatlar həmçinin xüsusi mühafizə olunan təbiət əraziləri və obyektləri haqqında, pasportlar haqqında, gənclər siyasəti haqqında və s. qanunlara, o cümlədən torpaq, şəhərsalma və tikinti, cinayət, inzibati xətalar məcəllələrinə təklif olunan dəyişiklik layihələrinə baxacaqlar. Prezident İlham Əliyev xalq artisti Rasim Balayev ilə telefonla danışıb. Bu barədə Ölkə.az Rasim Balayev özü məlumat verib. Təxminən 10 dəqiqə əvvəl cənab prezident mənimlə telefonla danışdı. Bildirdi ki, bu bizim sənə münasibətimiz deyil, siyahını hazırlayanların günahıdır. Mən də təşəkkürümü bildirdim. Bildirdi ki, bu il kino sahəsinə 5 milyon manat ayrıldı. Növbəti ildən kinoya vəsait ayrılması büdcəyə salınacaq. Məndən soruşdu ki, görüşdə iştirak etsəydin nə təklifin olacaqdı? Bildirdim ki, mənim təkliflərim Mehriban Zəkinin təklifləri ilə üst-üstə düşür. Qeyd edək ki, Rasim Balayev, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Martın 1-də Mədəniyyət və İncəsənət xadimlərinin bir qrupu ilə görüşünə dəvət edilmədiyi üçün narazılığını bildirmişdi.